Ermənistan hökuməti əsir götürülmüş Dilqəm Əsgərov və Şahbaz Quliyevin Azərbaycandakı erməni əsirlərlə dəyişdirilməsi ilə bağlı qarşı tərəfin təklifini müzakirə edir. Milli Az Teleqraf Koma istinadən xəbər verir ki, bu barədə Ermənistan baş nazirinin mətbuat katibi Vladimir Karapetyan açıqlama yayıb. Karapetyanın sözlərinə əsasən bu barədə baş nazir Nikol Paşinyanla şəxsən danışmasa da, məsələnin müzakirə olunduğundan xəbərdardır. Məsələnin həssaslığını nəzərə alaraq yekun qərar verildikdən sonra elan edəcəyik. Xatırladaq ki, bundan əvvəl Azərbaycan tərəfi Dilqəm Əsgərov və Şahbaz Quliyevin Ermənistan vətəndaşları Karen Kazaryan və Arayev Kazaryanla dəyişməyə hazır olduğunu bildirmişdi. Nikol Paşinyan hökumətindən daha çox Levonter Petrosyanın rəhbərlik etdiyi Erməni Milli Konqresi partiyası yaradılanıb. Milli Az Axaraza istinadən bildirir ki, siyasi arenada effektivliyini itirən güc yenidən oyanıb və Paşinyan hökumətinə diktə edən rolunu üzərinə götürüb. Erməni Milli Konqresi partiyası çalışır ki, oyuna yenidən qoşulsun, ona görə də gələcəkdə baş verən hadisələrə aktiv hazırlaşır. Tezliklə bu siyasi qüvvəyə xidmət edən kişilər də aktivləşəcəklər. Onlar üçün bu ən vacib olan siyasi mübarizə alətidir. Bu günlərdə Erməni Milli Konqresinin qapalı iclasının baş tutması da yeni siyasi gündəmə start verildiyini göstərir. Məlumatlara görə onlar bəzən Paşinyana müqavimət göstərəcəklər, lakin əslində onlar bir-birlərini müdafiə edəcəklər. Bir neçə gün bundan öncə Ermənistan baş naziri Nikol Paşinyanın oğlu Aşot Paşinyan qulluq etdiyi hərbi hissədə tarixə düşüb. Milli Az Ordu Az istinadən xəbər verir ki, Aşot Paşinyan atasının Ermənistanda nizam-intizam yaratdığı kimi onun da qulluq etdiyi hərbi hissədə nizam-intizam yaratmağa borclu olduğunu düşünüb. Məlumatlara görə o hərbiçilərə, hətta zabit heyətinə belə ağıl öyrətməyə başlayıb. Aşot əla əsgərlər haqqında hərbi hissə rəhbərliyinə məlumat verib. Bir sözlə yazılmamış qanunları pozub. Nəticədə isə xidmət yoldaşlarının qəzabinə düşüb. Onlardan biri Aşot Paşinyan döyüb. Bununla yanaşı Aşot Paşinyanlı yazıcı publisist Zori Balayanın nəvəsi arasında mübahisə olub. Ermənistanın keçmiş müdafiə naziri Vigen Sarkisyan barəsində cinayət işi açılıb. Bununla bağlı Ermənistanın İstintaq Komitəsi məlumat yayıb. Məlumatda bildirilir ki, Vigen Sarkisyan ötən ilin yanvar ayında Yerevanın Açabinyak rayonundakı çox mərtəbəli binada mənzillər paylayıb. Mövcud prosedura görə mənzil paylanması ilə Müdafiə Nazirliyinin Mərkəzi Mənzil Komissiyası məşğul olmalı idi. Lakin Vigen Sarkisyan şəxsin özü 71 mənzildən 29-unu paylayıb. Nəticədə isə ehtiyacı olan bir neçə məmur ailəsi mənzil ala bilməyib. Qeyd edək ki, Vigen Sarkisyan 2016-cı ilin oktyabrından 2018-ci ilin may ayına qədər Müdafiə Nazir vəzifəsində çalışıb. Rusiya prezidenti Vladimir Putinin Ermənistana səfəri kifayət qədər soyuq olacaq. Bunu 168 RAM qəzetində müsahibəsində erməni yönlü rus politoloq Modest Karelov deyib. Bir şey diqqətdə saxlayın. Putin Ermənistana yox, Avrasiya İttifaqının Ali Şurasının İrəvanda keçirilən iclasına gəlir. Yəni gündəmdə Avrasiya İttifaqıdır. Vacib olan erməni tərəfinin dəqiq gündəm formalaşdırmasıdır. Siz gündəminizi deyin, Rusiya tərəfi qərarını versin. Rusiya tərəfi hər zaman siyasi avans təqdim edir, deyə o bildirib. Ermənistanın baş naziri Nikol Paşinyanın erməni kilsəsi ilə münasibətləri daha da gərginləşib. ABŞ-ın Los Angeles şəhərinə səfəri zamanı Paşinyan keşişləri hədələyib və onun bəyanatı Etimezdin kilsəsində böyük narahatlıq yaradıb. Paşinyan bildirib ki, hökumət kilsənin daxili işlərinə qarışmadığını bəyan etdikdə, bir sıra keşişlər belə qənaət hasil edirlər ki, bu hakimiyyət əvvəlkinə bənzəmir və ona asanlıqla quyu qazmaq olar. Baş nazir vurğulayıb ki, həmin keşişlər güclü zərbəyə məruz qalacaq və həm sözün həqiqi, həm də məcazi mənasında diz çökdürülür. Baş nazirin bu bəyanatı ilə bağlı jurnalistlərə açıqlama verən ermənilərin ikinci kataloqusu Qarigin bildirib ki, keşişlərin diz çökdürüləcəyi məsələsini Paşinyanla onun səfəri başa çatdıqdan sonra müzakirə edəcək. O əlavə edib ki, kilsə artıq bu sərt bəyanata lazımı cavab verib və baş nazirlə bir daha müzakirə edəcək. Qarigenin sözlərinə görə hazırda erməni xalqını narahat edən bir çox məsələ ətrafında Paşinyanla fikir mübadiləsi aparmaq niyyətindədir. Ermənistan hökumətinin İsraildə səfirlik açması barədə qərarı xüsusilə Livan, Suriya və İran olmaqla Yaxın Şərq regionu ölkələrində yaşayan erməni icmalarının ciddi narahatlığına səbəb olub. Ermənistanın Jamanak nəşri iddia edir ki, hazırda bu ölkələrdə olan erməni partiyaları və icmaları yeni reallıqda necə hərəkət etmələrinə dair məsləhətləşmələr həyata keçirir. Bu ölkələrdə olan erməni icmalar narahatdır ki, İsraillə diplomatik əlaqələrin qurulması yaşadıkları ölkələrin rəhbərliklərinin onlara qarşı müsbət münasibətini dəyişə bilər, deyə məlumatda bildirilir. Xatırladaq ki, sentyabrın 19-u Ermənistan hökumətinin iclasında İsrailin Tel-Əviv şəhərində səfirliyin açılması barədə qərar qəbul edilib.
Ermənistanın keçmiş prezidenti Robert Kosaryan tibbi müayinədən sonra istintaq təcridxanasına qaytarılıb. Bu barədə Ədliyyə Nazirliyinin Cinayət İcraiyyə İdarəsinin mətbuat katibi Nona Navikyan bildirib. Onun sözlərinə görə Kosaryan bugün İzmirliyan tibbi mərkəzində tibbi müayinədən keçib. Prosedur yekunlaşandan sonra o yenidən təcridxanaya qaytarılıb. Daha əvvəl Kosaryanın tibbi mərkəzdə saxlanacağı deyilirdi. Qeyd edək ki, Robert Kosaryan 1 mart 2008-ci ildə etiraz aksiyaları zamanı konstitusiyon quruluşu pozmaqda günahlandırılır. Keçmiş prezident 2018-ci ildə 2 dəfə həbs edilsə də, daha sonra qısa müddətlik azadlığa buraxılmışdı. O iyunun 25-dən isə 3-cü dəfə həbs edilib. Ermənistanın baş naziri Nikol Paşinyan İrəvanda səfərdə olan İran prezidenti Həsən Ruhani ilə nümayəndə heyətlərinin iştirakı ilə görüş keçirib. İran prezidenti və Ermənistanın baş naziri əvvəlcə rəsmi foto çəkdiriblər. Görüşlə bağlı özünün Facebook səhifəsində məlumat yerləşdirən Nikol Paşinyan yazıb: "İran İslam Respublikasının prezidenti Həsən Ruhani ilə mühüm danışıqlarımız oldu. Qeyd edək ki, Həsən Ruhani geniş nümayəndə heyəti müşahidə edir. Heyətə bir sıra nazirlər, o cümlədən Xarici İşlər naziri Cavad Zərif daxildir. Həsən Ruhani İrəvana burada keçirilən Ali Avrasiya İqtisadi Şurasının iclasında iştirak etmək üçün gəlib. İran prezidenti və Singapurun baş naziri samitin fəxri qonaqlarıdır." Yerevanın mərkəzində Avrasiya İqtisadi İttifaqı samitinin reallaşmasına və Rusiya prezidenti Vladimir Putinin Ermənistana səfərinə etiraz olaraq aksiya keçirilib. Aksiyanın təşəbbüsçüləri Ermənistanın rəsmi dövlət qeydiyyatı olmayan Avropa partiyasıdır. Bu təşkilat Ermənistanın NATO üzvlüyünün tərəfdarıdır. Bir müddət sonra Rusiyanın Yerevandakı səfirliyi qarşısında da Rusiya və Avrasiya İqtisadi İttifaqı tərəfdarlarının aksiyası keçirilib. Ali Avrasiya İqtisadi Şurasının Yerevanda keçirilən iclasından əvvəl Rusiya prezidenti Vladimir Putin ilə Rustaviki telekanalının əməkdaşı arasında gərgin anlar yaşanıb. Putin şuranın keçirildiyi binaya daxil olarkən gürcü jurnalist ona səslənərək Rusiya nə zaman öhdəliklərini yerinə yetirəcək, öz qoşunlarını Abxaziya və Cənubi Osetiyadan nə vaxt çıxaracaq deyib. Putin isə gülümsəyərək Rusiya öz öhdəliklərini yerinə yetirir deyib. Jurnalist təhlükəsizlik xidmətinin əməkdaşları tərəfindən ərazidən uzaqlaşdırılıb.